Valyuta məzənnəsi tam sabitdir. Qiymətlərin sabitliyi, ölkənin valyuta ehtiyatları qorunub, hətta biraz da artırılıb. Əmək müqavilələrinin sayı azalmayıb, sabit qalıb. İqtisadiyyat naziri Mikayıl Cabbarov bildirib ki, 10 minlərlə sahibkarlıq subyektinə və sahibkarlıq subyektində çalışan 100 minlərlə muzlu işçiyə dövlətin əməli maliyyə yardımı çatdırılıb. Yüzlərlə sahibkara yeni proqramlar üzərində güzəşli kreditlər təqdim edilib. Bununla belə, nazir onu da qeyd edib ki, ciddi karantin rejimi uzadılması iqtisadi fəallığa mənfi təsir göstərir. Bu, özünü həm də makro proqnozların, yəni 2020-ci ilin ümumdaxil məhsulunun proqnozunda da göstərir. Mövsümdən asılı olan ticarət və yaşayış obyektlərinin fəaliyyətində məlum quraqlıq nəticələri kənd təsərrüfatı sayəsində gözləntilərimizdən daha mənfi nəticələri hal-hazırda proqnozlaşdırırıq. Obyektiv səbəblərə görə ölkə daxili və xaricdən gələn turizm axının dayanılması müvafiq sektora təsir edir və enerji bazarlarında da hələ də tam bərpa olunmaması bizim üçün obyektiv çətinliklər yaradır. Bütün bunları nəzərə alaraq biz qərargaha və qərargahın tərkib hissəsi olaraq bu mümkün olduğu vaxtda, dövrdə və sanitar-epidemioloji nöqteyi nəzərdən şəraitdə iqtisadiyyatın ayrı-ayrı sahələrinin qismən bərpa edilməsi üçün çərçivəni hazırlamışıq, müzakirə edirik.